Salam əziz izləyicilərimiz, kanalımıza xoş gəlmişsiniz. Bugün sizinlə toyuq boğulaması hazırlayacağıq. Boğulama üçün bir bütöv kənd toyuğu, 2 ədəd doğranmış pomidor, 2 ədəd doğranmış biber və bir baş doğranmış soğan istifadə edirik. Əvvəlcə yuyub təmizləyib doğradığımız toyuğu tavaya yerləşdiririk. Daha sonra üzərinə 5-6 ədəd halqa şəklində doğradığımız kartofları əlavə edirik. Ardınca biberləri. Soğan və pomidoru əlavə edib. İki çay qaşığı duz. Bir çay qaşığı sal kök. 2 xörək qaşığı çərə yağı. Və son olaraq bir stəkan su əlavə edib ocağa bişməyə qoyuruq. Pişənə yaxın istəyə bağlı olaraq göyərti əlavə edirik və göyərtinin yeməyə dad verməsi üçün 10 dəqiqədə bişiririk. Gördüyünüz kimi artıq toyuq boğlaması hazırdır. Toyuğun yumuşaqlığını və dadına söz ola bilməz. Hər birinizə nuş olsun. Kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın.